Gazze Zolağı müharibədən sonra İsrail ordusunun nəzarəti altında olacaq. Xəbər Studiya xəbər verir ki, bu sözləri İsrailin başnaziri Benjamin Netanyahu deyib. O bildirib ki, müharibədən sonra Gazze'da mülki administrasiya fəaliyyət göstərəcək. Zolaq İsrailin hərbi nəzarəti altında olacaq və bu ərazi körfəz dövlətlərinin rəhbərliyi altında bərpa olunacaq. Biz beynəlxalq təzyiqlərə boyun əyməyəcəyik, Netanyahu qeyd edib.